Hər kəsə salam dostlar. Bugün sizlərlə birlikdə eleştiriyə qaldığımız yerdən davam edirik. Bu videoda dostlar yenə Roblox xəbərləri eleşdirəcəyik. Amma dostlar bu səfər başqa kanal Roblox xəbərləri çıxarırıq. İndi isə çox uzatmadan videomuzu keçək. Müxtəlif maneələri dəf edirlər, polisdən qaçaraq missiyalar yerinə yetirirlər. Bunu isə virtual şəkildə saatlarla telefonun başında qalaraq həyata keçirirlər. Əgər bir uşaq saatlarla telefona baxsa, o valideyni günahıdır ki, uşağa telefon öyrədir. Bir zəhmət o telefonu uşaqlarınıza öyrətməyin. Qalaraq həyata keçirirlər. Söhbət uşaqlar arasında geniş yayılan Roblox adlı oyundan gedir. Yaş məhdudiyyəti 13 olsa da istifadəçilərin təxminən 40%-i 13 yaşdan kiçik azyaşlılardır. Əgər istifadəçilər 13 yaşdan aşağıdırsa, valideynlərin günahıdır. Əgər bir valideyn uşağa nəzarət eləsəydi, bu oyunun 13 yaş üstü olduğunu görüb silərdi. Onlar hətta müxtəlif yollarla qeydiyyatdan keçərək tanımadıqları şəxslərlə canlı ünsiyyət qura, eləcə də oyuna vəsait yatıra bilirlər. Bu da əksər valideynlərdə ciddi narahatlığa səbəb olur. Valideynlərə narahatlıq edirsə, o uşağa telefon öyrətməsin. Öyrətirsiniz, heç olmasa nəzarət edin uşaqlarınıza. Robloxdur, belə oyunlardır. Fikirləri o oyunların üstündə orada, yəni dərsə baxa bilmir uşaq. Girir oyuna, orada ödəniş istəyir də, uşaq da bilmədən ya indi bilərəkdən vurur, kartı çıxılır oradan, kartdan pul çıxılır belə. Birincisi, əgər sən uşağın dərs oxumaq, yəni telefona baxırsa, sənə günahıdır ki, uşağa telefon da öyrətmirsən. Uşağınıza telefonu öyrətirsiniz. Öyrətdikdən sonra nəzarət eləmirsiniz, sonra oyuna atırsınız günahı. İkincisi isə, əgər uşaq oyuna yatırım edirsə, sən uşağına nəzarət eləmirsən deməkdir. Robloxdur, Free Fire'dir. Aqressiv olurlar, əsəbi olurlar, söz eşitmirlər. Dərslərində oxumurlar. Neçə yaşı var evlatlarınızın? 6. Əgər sən uşaq Roblox, Free Fire oynayıb, aqressiv əsəbi olursa, dərslərini də oxumursa, sənə günahıdır ki, uşağa telefonu öyrətmirsən. Uşaq ağlayanda o telefonu əlinə verməli deyilsiniz. Roblox oynayır? Oynayır. Dərs yükü çoxdur deyə, dərslə məşğul olmaq filan başqa yerə çıxarda bilmirəm. Ev şəraitində də biraz dincəlsin deyə divara baxmaq olmur axı. Verirəm biraz oyunla oynasın. Uşağı limitləmək də tam düzgün deyil, çünki zamanənin tələbi budur. Uşağın dincəlməsi üçün ancaq telefon verməli deyilsiniz. Psixoloq Könül Həsənova bildirir ki, bu tip oyunlarda digər şəxslərlə virtual ünsiyyətin mümkün olması bəzən azyaşlıların tərbiyəsinə mənfi təsir göstərir. Baxın, oyunda belə bir şey gəlib. Daha nə istəyirsiniz? Roblox artıq bir oyun olmaqdan çıxıb, uşaqlar üçün virtual bir dünyadır. Orada özlərinin avatarını yaradırlar, öz komandalarını qururlar, yeni insanlarla ünsiyyətə girirlər. Oyunda ünsiyyətdə olduğu zaman müəyyən aqressiyalar var, qalibiyyətlər qazanmaq üçün, müəyyən pillələri qazanmaq üçün aqressiyalar, təhqirlər, öz yaşlarına uyğun olmayan ifadələr var. Və təbii ki, bu yaş faktoruna görə əsasən də 7-13 yaş arasında qətiyyən bu nüanslar olmamalıdır uşaqların həyatında. Bilirsən niyə? Çünki bu oyun böyüklər üçün də 12 yaş üstüdür. Psixoloq bildirir ki, belə oyunlarda azyaşlılar tanımadıqları şəxslərlə tanış olur və bəzən onların təsirinə düşərək pis hərəkətlər edə bilirlər. Valideynlər və xəbərçilər artıq oyuna üz taraması gəlir. Üz taraması ilə oyun bizim neçə yaşımızda olduğumuzu bilir. Həmçinin vurğulayır ki, bəzi hallarda azyaşlılar valideynlərin kart hesablarından gizli şəkildə oyun üçün pul ödəyirlər. Oyun bizə pul xərcləmək üçün zorlanmır. Uşağınıza nəzarət eləyin də bir. Bu saatda mən oyuna girməliyəm. Ona görə uşaqlarda aqressiya yaranır. Məsələn, valideyn deyir ki, get dərsini oxu. Təbii ki, bir tərəfdən də dərsə olan maraq artıq itir. Dərsini oxu, amma onun bilir axı həmin saatda oyunda olmalıdır və artıq aqressivləşir. Valideyn-uşaq münasibəti də pozulmuş olur. Onda uşağa o telefonu öyrətməsin. Gizlin, bəli, elə bir pillə var ki, orada artıq oyun müəyyən bir vəsait tələb edir. Dəfələrlə təcrübəmizdə görmüşük ki, atanın, ananın maaş kartını oğurlayıb uşaq və onu banka qoyub birdən-birə deyir ki, gördü ki, müəyyən məbləğ çıxıldı. Hardan çıxıldı, necə çıxıldı? Bankdan əlaqə yaradıblar ki, filan oyuna qoyulub. Əgər uşaq bank kartını götürüb oyuna yatırım eləyirsə, valideyn nəzarət eləmir deməkdir. Bank kartını götürəndə valideyn hara baxır?
Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən Roblox oyun platformasının uşaqlar arasında geniş yayılmasının ciddi narahatlıq doğurduğu və bu barədə aidiyyatı qurumlara çoxsaylı müraciətlərin daxil olduğu və konkret tədbirlərin görülməsinin zəruriliyi qeyd edilib. Mütəxəssislər bildirirlər ki, azyaşlıları bu cür vərdişlərdən kənar saxlamanın əsas yolu nəzarətin gücləndirilməsidir. Həmçinin onlara mobil telefonlardan istifadəni limitli etmək, dərs çalışma vaxtlarını artırmaq, idmana göndərmək də məqsədə uyğun sayılır. Bəli, mütəxəssislər düz deyiblər. Nəzarət gücləndirilməlidir. İndi dostlar, iki adam Roblox oyunu haqqında danışıblar. İndi dostlar, birincisinə baxaq, sonra ikincisinə baxacağıq. İraqda internet oyunu vasitəsilə onlarla insanın ölümünə səbəb olan gənc həbs edilib. Məlum olub ki, həmin şəxs Roblox internet oyunu vasitəsilə 30 nəfərin intiharına səbəb olub. Oha, yalana bax. Roblox'a bir insan nətər intihar eləsin? Oyuna çatıb bizə demir ki, get intihar elə. Yerli medianın yaydığı məlumata görə gənc oyun vasitəsilə qurbanlarını cəlb edərək onları intihara sürükləyib. Şübhəli şəxsin oyunda qurbanlarını özlərinə zərər verməyə və adlarını qanla bədənlərinə yazmağa təhrik etdiyi bildirilir. Sən deyəsən bu oyunu mavi balina ilə səhv salmısan. Sən indi burada mavi balina danışdın, amma Roblox adı ilə gedirsən. İstintaq zamanı gəncin oyunun imkanlarından istifadə edərək qurbanlarını zorakılıq, intihar və heyvanları yandırmaq kimi mənfi davranışlara sövq etdiyi müəyyənləşib. Bir insan nətər Roblox'da heyvan yandırmağı öyrənsin? Qurbanların çoxu ərəb və xarici ölkələrdən olub. Sonuncu qurban İraqlı yeniyetmə qız olub və gəncin təlimatlarına itaət edərək intihar edib. O mavi balina oyunuydu. Amerika, Türkiyə, Oman, Qətər, Çin və Küveytdə qadağan edilib. Siz nə qədər yalan danışırsınız? Bu oyunu düzəldənlər onsuz da Amerikalılar düzəldib bu oyunu. Məhdudlaşdırır, lakin bu sistem həmişə effektiv işləmir. Çünki yaşın yoxlanılması çətindir. Bəzi istifadəçilər filtrləri aşa bilir. Odur ki, əgər xüsusilə yeniyetmə övladının telefonu varsa, ona ciddi nəzarət edin. Çünki həmin proqram çox ölkədə əlçatandır, internet əlçatandır. Ona görə də uşaqlara telefonları maksimum verməmək lazımdır. Əgər uşaqların telefonu varsa, yeniyetmələrin telefonu varsa, ona ciddi nəzarət etmək lazımdır. Oha, adam ilk dəfə doğrunu dedi. Valideynlər ciddi nəzarət etməlidir. Nəzarət edə bilmirlərsə, telefonda öyrətməsinlər. Bu qədər. İndi dostlar, ikinci videoya keçək. Burada mən düşünürəm ki, daha çox mənfi təsir edir. Yəni, müsbət yöndən onsuz da uşaq məktəbə gedir, müəlliməsini dinləyir, məsəl üçün, orada nəsə öyrənir, maariflənir. Artıq evə gələndə istəyir, biraz əyləncə axtarışında olur. Bu əylənəcəni də ailəsində görmür. Məsələn, məhəllədə uşaqlarla oynamır artıq, əvvəlki dövrlər deyil. Və artıq əyləncəni harada görə bilər? Yalnız telefonda, sosial mediada, məsələn, bəzi oyunlarda və oyunlarla bağlı əslində. Burada daha geniş daxilində Roblox oyunu var ki, son vaxtlar çox məşhurdur. Bütün dünyada ən məşhur uşaqlar üçün oyundur. Və artıq dünyanın bəzi ölkələrində, Rusiyanın özündə belə bu qadağan edilir. Çünki orada təbii ki, bu oyunları yaradan, sosial mediada yaradan şəxslər hər zaman öz o alt niyyətində hansısa mesajları verirlər. Məsələn, orada LGBT ilə bağlı rənglərin təbliği var, cinsi azlıqlar, məsəl üçün, digər məsələlər artıq. Buna görə Rusiyada bu oyun qadağan edildi. Və yaxud da sosial şəbəkələrlə. Dostlar, burada deyir ki, uşaq məktəbdə gedir, əyləncəli həyətdə dostlarda görmür, ailəsində görmür, əyləncəli telefonda görür. Amma dostlar, telefonda dostlar ancaq Roblox oynamır uşaq. Onda gəlin bütün proqramları qadağan eləyək, da neyniyək ki? Və dostlar, indi Roblox oyuna Azərbaycan tövsiyələr bildiriblər və dostlar, indi 30 gün vaxt veriblər Robloxa. Əgər 30 gün içində bunları Roblox düzəltməsə, oyun qadağan ediləcək. Dostlar, belə videolar dəstək verək ki, üstə çıxaq və Roblox oyunun qadağan olmasına imkan verməyək. Nəysə dostlar, videomuz bu qədər idi. Sağ olun və bay bay.